Assalamu alaikum, kanalımızın hürmetli abonacıları. Bugünkü rolümüzde Ürgen şehrinde Şumbalayanda yol boyunda yerleşen 4 katlı binanın 3. katında xanalarda əlaxıda olan 2 xanalı kvartira bilen birgəlikdə görüb danışıb ötəmizə yurttaşlar. Kvartiramız yeni təmirdən çıxan ikən doğru girib yaş yerədən döşəb yurttaşlar. Yolun boyunda yerleşen orientirini tutuşu çöldürbədən olmasa yine bir anda Şumbala hürmetlerimiz. Bir anda Olimpiya stadion. Bir anda geçsə Dekan Mazara gidilen yolumuz Karat Kafe ve yedinlik Şadlik Market hürmetli abonacılar. Hem biri onaylı, kolay yerde caylaşkan yolunu boyunda. Bir de aptekin, magazin, bazardan, umma. Hiç de oradan mamma yok hürmetli abonacılar. Yani bir de 50 metre yürüyüp çepe geçsek Rai Center Bazara gidilen yolumuz hürmetli abonacılar. Bir anda Dekan Bazara. Şehirli kamp merkezinde mesajı zor. Acayip mesajlar hürmetli abonacılar. 3-cü qavatdan bir etajdan əcaib mesada. Patriotkəni bir yerdə bağça məktəbdən umman mamma yox. Hani getdik əsə kvartiramızdan bir gəlikdə görüb danışıb ötəmiz. Hürmətli abonacılar, kvartiramıza mitib gəldik. Giriş işləri dəmirəşik. 3-cü qavatda yerləşən kvartiramız. Bismillahirrahmanirrahim. Girəmiz ya. Yəngi təmirləngən kvartiramız. Yerləri moda edib. Akuratli qılıb çıxarılayan divarlarım. Aboy kılınla. Akuratni acayip bu işi aboydan kılgalla hem bir aboydan çıkan bir koridor caye bir de yine çap tarafta avtomatla oynatılgan lüstra varan asılgan patologla natice oy kılıngan eziyor taşla ve anda doğrumuzda spalini bir çapımızda zal caye kanaları adilini metabolası bir anda sanız yer yumuş kana hacet kanası ikisi bir yerde bir anda siz aç kana. Birinci zaldan başlayalımız işlerimiz yine hayati işlerden, nar işlerden koyulan bir esası hikayette zal cayı. Hayati işlerden liliyonun primus salonatılığından yüzüne adilini atabiliyensin hem iyi yiyken hürmetli abonacılar. Yine lüstralarım asılgan patologlar, karasivit, natijoy, bolgan. Aynalarım özü yiyken plastik kamlarından koyulan. Bir anda verandası koşu pəlirgen hürmetli abonacılar. Rəzmi naitifi dedem olsak 3 uğuna 6 rəzmiyədə bazı yurttaşlar. 6-6,5 məzmiyyədə şişkən. Bir anda göz etfədəmiz, yəni bir anda asıb qoşulqan. Bir anda asıb elən 6-6,5 məzmiyyədə çıxar. Hamatla başlar. Yəni, aboy belə qılınqan. Patologda yəni qalıq yerlərəm qoyulqan. Bir də kül çatırlarım bax. Registrlərəm, dəmir registrlərəm. Salınçıqan. Bu xanın çıxqanın çəp tərəfimizdə spalini cayı. Beynin rəzmiyyədə 2,70-ə, 5,60 rəzmiyyədə şişkən. Aynaları plastik ramarından flaf olarak koyulan dəmir registrlərim unatılığa ayak ile linoleum primusla unatılığa hürmetli abonacılar. Yenge remontdan çıkıp durdu. Yenge təmirlenge. Doğru girib yaş verədim. Bir an tarafında ise yenge sanız yerler. Kvartiramız umman gəb yok edin. Doğru girib yaş verədim. Akkuratını kılıp remontlıq alla. Ayak teyleri kafir. Divarlarım da patolog kafir, patologla ise plastik galagirle koyulgan divar hocalarım var. Bu galagirle koyulgan yine hemen tazadan uncazlarım öz yergen. Ve çeşitlerim koyulgan eke. Akuratini kalıp koyduklar kafir kalıp. Yani ya aşkanamız. Bir de gaz plitelerle var. Moike, kuhniyonu koyduğunuz da acayip. Kuhniyonu rezmiri 2,5-2,5 rezmiri şişken. Aboy kılıngan yolu divar hocaları var. Lüstralarım var. Bir de yine demir katiyolu koyulgan. Haddini atab yenəsini ilə kişinəkinə akurat niqilib qoyduqlar. Hürmətli abonacılar və yurttaşlar, kvadiramızı cəlləşkən nesil ödədən olsaq. Şumbalayanda 4 qavatlı binanı 3-cü qavatında yol boyunda cəlləşkən dolumda 3-cü qavatda. Hürmətli abonacılar, 2 kanalı xanalara əlaqıda bolxan kvadira. Narxına yaradan olsaq, narxını ekranda yazıb qaldıramız. Telefon nömrlərimiz ömür gəlikdə. Beyim olan sağolarınızı cevabı alıp, narxınam gəlirsiniz de bulalım. Videomuz yakınmasa, like basıq özünüzü de, sizlere yengi duran taqdım qula verəmiz. Həmməyə sağ olun, sağ olun, mətlik dilimiz. Keyingi roligimizdə görüşünce, xayrlı qulamız.